Bismillahirrahmanirrahim. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Selamun aleyküm ve rahmetullah. Kıymetli Kanal 12 izleyicileri. Zeynebiye'de sahur sohbetlerinde yine bugün de her gece olduğu gibi sizlerin misafiriyiz. İnşallah sofralarınıza, evlerinize, gönüllerinize ve muhabbetinize dahil olacağız. Misafir olacağız inşallah. Kiminle? Dünya ünlü Ehl-i Beyt Meddahı program partnerim, çok kıymetli dostum, arkadaşım, kıymetli ağamız, seyyidimiz, Seyyid Talip Boradigahi. Seyyidim hoş geldin tekrar. Təşəkkür edirəm Güvən hocam, əziz qardaşım. Çox xoşdur. Allaha şükür edirəm ki, təqribən 13 gündür biz bir yerdəyik burada, birlikdə. Səhər vaxtı bizi izləyən hər kəsin evinin qonağıyıq. Sanki onların süfrəsində biz də oturmuşuq. Bəli, onlar iftar eləyir, biz də onlar üçün danışıb və oxuyuruq. Nə gözəl. Evet, Allah bu xidməti əlimizdən almasın və Kanal 12 bütün çalışanlara, kameraman qardaşlarıma, əziz bacılarıma və Ali bəyə, Mehdi bəyə, hər kəsə təşəkkür edirəm ki, bu gözəl şəraiti bizlər üçün yaradıblar. Allah bu neməti bizim əlimizdən almasın ki, səsimizi, haqq səsimizi milyonlara çatdıra bilək inşallah. Amin inşallah. Allah razı olsun Seyyidim. Geçen yıl bizim canlı yayınlarımız başladığımızda yine seninle başlamıştık. Geçen sene sahur sohbetlerinde yine beraberdik burada. Hamdolsun bu sene de nasip oldu. Allah elimizden almasın diyorum Amin inşallah. Amin inşallah. Her sene bu Ramazan'ı da derk edebilelim. Ramazan'ı da elimizden almasın. İlahi amin. Aynı zamanda bu imkanatı da elimizden almasın. İnşallah beraber nice güzel programlar yapalım. Derken Seyyidim, seninle bugün inşallah şiirler üzerine, edebiyat üzerine, methiyeler, mersiyeler üzerine konuşacağız da. Ama biz seninle yıllardır tanışıyoruz burada, ilk günlerden beri. İlla ki yeni tanımak isteyen, yeni nesillerden var seni tanımak isteyen. Biraz böyle kısaca da olsa, yani daha detaylı anlatmanı da isteriz elbette ama Seyyid Talip Boradigahi kimdir? Nerede doğdu, ne yaptı, nelerle uğraştı, Mersiyehanlık nasıl başladı bu meddahlık, yoluna nasıl girdi, nelerden etkilendi, neler yaşadı. Biraz seni de tanıyalım, senden bahsedelim. Herkes seni çok seviyor aslında, tanıyorlar ama bir de hep biz seni televizyonlarda, sahnelerde, camilerde görünce o kadar biliyoruz Seyyid Ali'yi. İstiyoruz ki herkes o sahneden inen, televizyondan inen normal hayattaki Seyyid Ali'yi de bir tanısın. Biraz kendinden bahseder misin bize? Təşəkkür edirəm, dəyərli qardaşım, dəyərli hocam. Mən Seyyid Talib Boradigahi, əsl adım Talib Əsədov Mirhadoğlu. Özüm Seyyid övladıyam, həm də alim oğluyam. Atam, babam Hacı Mirhadi, Seyyid Mirhadi ağa da din xadimidir, hocadır, ustaddır, alimdir. Bizə həm ata olub, həm də müəllim olub. Onun sayəsində bugün mən Əhl-i Beyt Məddahıyam. Onun sayəsində bugün mən Seyyid Talib Boradgahıyam. Əgər o olmasaydı, mən indi bəlkə də bu səsimlə hansı yolda nə oxuyurdum, onu Allah bilir. Çünki yol göstərənim olmayacaqdı. Yəni, atam mənə yol göstərdi uşaqlıqdan. Atam səbəb oldu ki, mənim qəza orucum olmasın. Mən 8-9 yaşından oruç tuturam, namaz qılıram. Atam vasitə oldu ki, mənim qəza orucum olmasın. Allah bütün valideynlərdən, ata-analardan razı olsun, mənim də ata-anamdan razı olsun ki, onların əməyi ilə biz bugün gəlib bu düz yolu tapmışıq. Onlar mənim boynuma həm valideyn haqqın qoyublar, həm də ustad, müəllimlik haqqın qoyublar. Və mənim atamın da arzusu idi ki, elə onun övladları bu yolda addım atsınlar. Çünki mənim atam uşaqlıqdan elə dini elmləri öyrənib, Nəcəf alimlərindən dərs alıb və arzusu idi və Allah da onu arzusuna çatdırdı. Onun 3 oğlu, 3-ü də mən, Seyyid Fariq və Seyyid Peyman bu yolda başladıq. İlk mən başladım. Əvvəl atamdan dərs aldım müəyyən qədər və sonra musiqi ilə də məşğul oldum. İlahi musiqini oxumaq üçün mütləq mənim musiqi biliyim olmalıdır. Mütləq, məsəl üçün, mən əgər bugün Quran oxuyuramsa, əgər
qari Qur'anamsa mütləq mənim musiqidən anlayışım olmalıdır. Mən muğam bilməliyəm, makamları bilməliyəm. Əgər bugün mən mərsiyə oxuyuram, ilahi nəğmə oxuyuramsa, mütləq və mütləq mənim muğamlardan, makamlardan xəbərim olmalıdır. Əgər mən onları bilməsəm, mənim oxumağım kör-körana bir oxumaq olacaq. Yəni, məni dinləyən insan biləcək ki, bunun xəbəri yoxdur, anlayışı yoxdur. O bizdə Dahi Nizami Gəncəvi deyir, kamil bir palançı olsa da insan yaxşıdır yarımçıq papaqçılıqdan. Bir palançı olursansa kamil ol günə. En iyisi ol. Yarımçıq papaqçı olma günə. Yaxşıdır yarımçıq papaqçılıqdan. Bir şeye dikkat çekmek istiyorum. Bir dönem babanızın yanında ilmi Bəli. derslerde de meşgul oldunuz. Yani Bəli, alimlik atamdan- yerinizde var. Bəli. Yani Ya, sadece estağfurullah. meddahlık Yo, olarak yəni değil. müəyyən qədər bilirəm, öz yəni hökmlərimi bilirəm. Allahın məsələn ayələri oxuyanda bəzi özüm də indi atamdan sonra atamın mənə göstərdiyi yolla məsələn müəyyən ayələri, hədisləri başladım əzbərləməyə. Ayələrin məsəl üçün şənin uzulun harda gəlib, nə üçün gəlib, müəyyən təfsirlərə baxıb maraqlandım. Məqtəlləri məsələn atamdan öyrəndim və başladım özüm də mütaliə eləməyə ki, oxuyanda mənim yanımda bir hoca olanda hoca narahat olmasın. Və onun məsəl üçün sayəsindədir ki, Allah Taala bu gün gətirdi məni dünyanın müxtəlif yerlərində nəinki bir məddah kimi, bir münsif kimi, bir davər kimi, bir hoca kimi bu gənc yaşımda 36-37 yaşım var mənim. Mən qoy bunu da deyim, dəyərli tamaşaçılar, çoxu məni çox yaşlı bir insan kimi tanıyır. Evet. Hətta öz məsələn həmyaşıdlarım belə mənə əmi və dayı deyə müraciət eləyirlər. Yəni mən əmi və dayı statusunda deyiləm. Mən 1988 avqust ayının 2-si doğumluyam. Həmən gündə avqustun 2-sində 88-ci ildə doğulmuşam. Yəni yaşım o qədər də çox deyil, amma Allah Taala Əhl-i-Beyt boynuma böyük bir haqq qoydu. Güvən hocam, böyük bir minnət qoydu ki, gətirdi məni 36-37 yaşında münsif yerində otuzdurdu və mənim qabağımda məndən böyük 50-60 yaşında insanlar gəlib imtahan verdilər. İlahi sənə həmd sənalar olsun. Əlbəttə bu da yəni öz zəhmətimin sayəsindədir ki, Allahım bilir ki, mən nə qədər bu yolda zəhmət çəkmişəm. Gecəm gündüzüm olmayıb. Çünki bilirsiniz, atam mənə elmi yolda dini elmləri öyrətməyə müəllim idi, amma oxumağı öyrətməyə atam müəllim deyildi. İşte oraya geliyoruz. Bəli, Orada atamın aslında da özünə məxsus gözəl bir səsi var. Bizim şəcərələrimiz, bizim mənim öz məsələn nənəmin babası bizim kəndimizdə, Boradgah kəndində elə gözəl bir səsə sahib olub ki, elə yüksək bir səsin sahibi olub ki, Kərbəlayı Məşə Nəhmətullah deyiblər o kişiyə, müəzzin olub, mərsiyəxan olub, müəzzin olub. Ata tərəfimdən danışıram. Onun, məsələn, mən günlərin bir günü bir yerdə bir məclisdə oxuyurdum. Bir 90-a yaxın yaşı olan bir kişi gəldi, məni qucaqladı. Heç bilmir, tanımır mən kiməm. Məni öpdü, qucaqladı, mənə dedi, bala, Allah səni saxlasın. Sənin səsin mənə 40-50 il bundan qabaq Boradgahda bir müəzzin var idi. Məşə Nəhmətullahını xatırlatdı mənə. Allah. İlahi, bir anda belə kövrəldim, dedim, mən görməmişəm o kişini, amma mən onun torunlarından, nəvələrindən biriyəm. Biz onun soyundan, o bizim babamızdır. O kişi ağladı, dedi, sənin səsin necə onun səsinə bənzəyir. Mənim ana tərəfimdən də anamın atası, Kərbəlayı Məzahir babam, o da gözəl bariton bir səsə sahib idi. Gözəl, mükəmməl bir səsi var idi. Və üstəlik də o da gözəl mərsiyəxan mömin bir kişi idi. O da Mersiye okuyor. O da mərsiyə oxuyurdu. Bu taraftan büyük deden de müezzindir. Müəzzin meşhur idi, mərsiyəxan idi. Və mən bir dəfə oxuyanda məni o kişiyə, atamın babasına oxşatdılar və bəzi yerdə də oxuyanda mənə deyirlər ki, sən anavın atasına, yəni ana tərəfdən dədəmə, babamı oxşayır mənim səsim. İndi əsas odur ki, Allah o qabı verdi mənə. O istedadı verdi mənə, Allaha həmd sənalar olsun. Amma lazım idi ki, onu inkişaf elətdirmək. Əziz qardaşım. Kaç yaşında fark ettin? Yəni böyle bir ses olduğunu veya biri mi seni uyardı? Bak senin sesin çok iyi. Sen Mersiye əlbəttə elə ən birinci məni uyaran mənim atam idi.
Kaç yaşlarındaydın o zaman? Təqribən mənim yaşım olardı 9-10. 9-10 yaşında. 9-10 yaşında. Hətta biz Rusiyadaydıq. Mən orada Rusiyada yaşayırdım. Və orada məni atam özünü aparırdı məsciddə və mən mərsiyə oxuyurdum. Mərsiyə oxuyurdum. 9-10 yaşlarında. Bəli, 9-10 yaşında. Yəni yüzlərlə insana, böyüklərə mən mərsiyə oxuyurdum və hətta ondan yaşda aşağı təqribən 8 yaşında da var görüntülərim ki, öz kəndimizdə bizdə şəbih olardı Boradgah kəndində. O qədim, o mömin kişilər, Allah onların hamısını rəhmət eləsin, Zülcənah misalında atı gətirərdilər. Mən o atın qabağında oxuyardım. Halı pərişanimə qıl nəzər Zülcənah, bircə babamdan mənə ver xəbər Zülcənah. Uşaqlıqda bunu oxuyardım. Və uşaqlıqda oxuduğum mərsiyələr, məsələn, biri də yadımdadır. Dayan getmə, naqədəm məni, saldı karivanəmə. Balan qalıb qorxulu çöldə, balan qalıb qorxulu çöldə, getmə mehribanəmə, bağrım oldu qanəmə. Uşaqlıqdan bunları oxuyardım. Uşaqlıq xatirələrimdir bu mərsiyələr. Və sözüm burada qaldı ki, dəyərli hocam, atam mənə dedi, balam, səsim var, lazımdır bunu inkişaf elətdirmək. Məni götürürdü o vaxtı, atam həm də köydə və şey eləyirdi, biz heyvan saxlayırdıq, üzr istəyirəm, atam gedirdi, ot biçirdi. O otun üstünə məni də qoyurdu, aparırdı müəllim yanına. Məsələn, mən orada muğam öyrənmək üçün gedirdim köylərdə ki, yavaş-yavaş görüm hələ bu oxuduğumun adı nədir? Nə oxuyuram? Yəni bir yetenek vardı ama ilk başlarda o eğitim yoktu. Ona rağmen fark edilmişti. Sonra o eğitimini de almaya başladın. İlmini de öğrenmeye başladın. Bəli, atam o məsələn, o keçid dövrü ki var məsələn, oğlan uşaqlarında 13-dən 16-ya qədər, 17-yə qədər, o yaşlarında məni artıq deyirdi ki, az oxu. Mən biraz hətta məsələn məclisdə çox oxuyanda mikrofonu alırdım mənim qabağımdan. Çünki səsimi itirə bilərdim. Ergenlik döneminde. Ergenlik dönemi. Səsim getsəydi və səsim daha qayıtmayacaqdı. Yəni, hətta məsələ oxuyanlar var ki, onlar uşaqlıqda bülbül kimi oxuyurdular. Amma o keçid dövrünü gözləmədilər deyə səs çıxdı əllərindən getdi. Yəni, indi görürsən ki, oxuyurlar, amma o səs deyil. Yəni, tamamilə yerlə göy qədər fərq var. Atam orada da məni qorudu. Allah köməyi olsun, canına dəyməsin. Və yavaş-yavaş mən getdim, özümə digər müəllimlər də tutdum ki, məsələn, vokal xəbərim olsun. Məsələn, bir ilahi oxuyanda o hansı muğamın üzərindədirsə, onun qarmoniyaların örgənim, bilim, hiss eləyim. Yəni, oxuyan, dinləyən insan, əgər musiqi anlayışı varsa, məni dinləyəndə zaman kaybı eləməsin. Məsələn, bu qutarsaydı bizim canımız qutarardı. Yo, desin ki, bu oxuyur, bu zəhmət çəkib oxuyur. Yəni, bugün öz bütün gənc qardaşlarımıza bu tövsiyəni eləyərəm ki, Allah əgər sizə bu istedadı veribsə, heyifdir. Mən artıq, məsələn, 18 ildir, təqribən 17 ildir bura gəlirəm. Burada bir neçə səsi olan gənclərə o vaxtı camidə, əski camimizdə, köhnə məsciddə məndən sonraki dəstə oxuyurdular. Mən gördüm, Güvən hocam, çox gözəl səsləri var. Özüm onlara yaxınlaşıb demişəm ki, əziz qardaşım, gözəl qardaşım, mən buradayam. Bax, Aşura, imamın üçünə qədər buradayam. Axşamlar gəl mənim yanıma, filan yerdə qalıram. Gəl sənə bir-iki dənə sinəzən oxumağı kömək eləyim. Amma görmüşəm, gözləmişəm, gəlməyiblər. Əfsus ki, gəlməyib. Bəli, təbii ki... Bu işə bir vakit koyması lazım, inanması lazım sənin gibi. Təbii ki, insan bir şeyi sevirsə, bir sənəti mütləq onun üçün çalışacaq. Yəni, indi mən təklif elədim məndən demək, amma onlar gəlmədilər. Gəlsəydilər, məsələn, indi nə qədər inkişaf edəyim. Mən özüm Berlin, Almanya, Frankfurtda, Maria okulunda hocalıq elədim orada. Bir dəstə 15-20 dənə gənci yığdım və onlara başladım sinəzənlərin ahənglərini öyrətməyə. Məsələn, bu mərsiyə Segah muğamı üstündədir. Belə oxunur. Və yaxud eyni sözlərdir, eyni mərsiyə. 10 cür oxunur.
Seygah üstə oxunur, Şur üstə oxunur, Çahargah üstə oxunur, Mahur üstə oxunur, Şuşdər üstə oxunur, Humayun üstə oxunur və s. Baxır indi oxuyanın, yəni ürəyinə, qəlbinə, onun sənətinə ki, yəni bu insan ona cürbəcür musiqilər bəstələyib ifa eləyə bilər. Məsəl üçün, bizim Azərbaycan ədəbiyyatında bizim bütün dahi klassiklərimiz mərsiyə yazıblar. Evet. Məhəmməd Füzuli, İmadəddin Nəsimi, Mirzə Ələkbər Sabir, Xurşid Banu Natəvan, bəli, Xurşid Mirzə Ələkbər Sabirin yazdığı mərsiyə, mən burada Mühərrəmdə də bu barədə danışmışam ki, Seydəzim Şirvanın o böyük nəhəng piri, o böyük şəxsiyyət Seydəzim artıq qələmin qoydu, kağızın içinə göndərdi, dedi, mən səndən sonra mərsiyə yazmayacağım. Yəni, o qədər möhtəşəm bir mərsiyə yazmışdı. Baxdı üçün Əkbərinin nizədə Leyla üzünə gördü zülfi tökülüb çün şəbi yelda üzünə. İlahi, hələ bunun şah beyti, bunun şah beyti, girişi insanı bu cür yandırırsa, hələ gör ardı nədir bunun? Gör nələr yazdı. Amma indi bu yazılanları oxuyan lazımdır. Doğru. Hə. Məsəl üçün, o vaxtı bizim xanəndələrimiz, yəni xanəndiyə türkcə müzisyen yəqin deyərlər ki, hər kəs anlasın. Yəni bizim karifey, dev sanatçılarımız, nəhəng sanatçılarımız, onlar o qədər bizim xalqımız, Azərbaycan xalqı, sənətindən asılı olmayaraq hocam, o qədər Əhl-i Beytə bağlı idi ki, bizim karifeylərimiz belə Muharrəm ayı gələndə həmin o dahilərin yazdığı mərsiyələri oxuyardılar. Səsləndirirlər. Sanki səslərinin, boğazlarının zəkatını verirlər. Ki, ilahi, bu səsi mənə vermisən, mən bununla muğamlar oxuyub insanları məqamlara çatdırıram. Muğam əslində bizdə bir böyük hoca var, Allah can sağlığı versin, Hacı İsfəndiyar müəllim, bir muğamat əslində məqamatdır, məqamlar. Onun çahargahı, onun seygahı, onun şuri, onun manəndi müxalifi, onun zabı və s. saymaqla bitmir. Bunlar əslində məqamlardır, indi olub muğamat. İndi o məqamları oxuyan, insanları məqamlara çatdıran o sənətkarlar başladılar bu məsələləri oxumağa. Məsələn, bizim dahi sənətkarımız, karifey sənətkarımız Hacı Baba Hüseynov, mən onun səsi ilə də Həzrəti Əli Əkbərin mərsiyəsini oxumuşam. Mərhum Racinin yazdığı mərsiyəni. Aləm niyə bəs olmadı viran, Əli Əkbər, ol gün ki səni saldılar atdan, Əli Əkbər. Onun arxivdə olan öz səsi ilə mən onu sintez edib oxumuşam, YouTube-da var və yüz minlərlə insan onu izləyib, dinləyib. Yəni, onunla göstərmək istəmişəm ki, bütün insanlara və xüsusilə gənclərə, cavanlara ki, bizim karifeylərimiz, sənətkarlarımız da yeri gələndə muğam oxuyublar, musiqi oxuyublar və mərsiyə də oxuyublar. Muharrəmlikdə. Elə məsəl üçün, Türkiyənin öz, bu Türkiyəmizdə olan böyük sənətkarlar, Allah ruhlarını şad eləsin, böyük-böyük sənətkarlar olub. Məsəl üçün, Müslüm Babanın, Müslüm Gürsəsin bugün matəm günü gəldi. Ah, Hasanım, vah, Hüseynim oxumağını eşitmişəm. Zəki Mürənin Aliyi gördüm, Aliyi. O böyük sənətkarın Həzrəti Əlidən oxuduğu Aliyi gördüm, Aliyi və s. Məsəl üçün, elə İbrahim Tatlısəsdən olsun və digər musiqiçilər ki var, böyük-böyük sənətkarlar. Yeri gələndə onlar da Əhl-i Beytə müraciət ediblər, Əhl-i Beytdən oxuyublar. Yəni, Əhl-i Beytin məhəbbəti bu xalqın qanına hopub, hansı sənətdə olursa olsun, mütləq biruzə verəcək. Mütləq göstərəcək özün, deyəcək ki, bəli, mən Əhl-i Beytə bağlıyam. Məsələn, bizim ölkəmizdə, Azərbaycanda 2 ay toy olmur. Biliyorum, tam o dönemlerde geçirdim orada. Orada gerçekten... 2 ay bizim ölkəmizdə toy olmur və bizim o sənətkarlarımız 2 ay gedərdi evlərdə, məscidlərdə mərsiyə oxuyardılar.
cəmaatı məsəl üçün məhsun eləyərdilər gözəl şəkildə. Ondan sonra yavaş-yavaş başladı dərvişlər ortaya çıxmağa. Dərvişlərin sayı artmağa daha doğrusu. Böyük-böyük sənətkarlar çıxdı. Məsələn, mən özüm görmüşəm bəzilərin Bakının kətlərində. Məsəl üçün, dəyərli ustadımız, Allah qəni-qəni rəhmət eləsin, Hacı Yaşar Cahid var idi. Gözəl səsi ilə həm özü ilahilər bəstələyərdi, həm özü, məsəl üçün, mərsiyələr oxuyardı. Hacı Nasir, Allah ona can sağlığı versin, bizim gözəl ağsaqqalımız, gözəl məddahımız, dərvişimiz, dünyasını dəyişənlər, məsəl üçün, rəhmətli Əli Söhbət olub, məsələn, rəhmətli xanlar olub və s. Onlar ki, mən yaşım az idi, amma təqribən, məsəl üçün, indi onların da oxumağı, səsi tembri mənim yadımda qalıb. Ondan sonra yavaş-yavaş gəldi, çatdı növbə Seyid Talihə. Mən də başladım artıq tək ilahi oxumaqla deyil, həm də matəmlərdə də mərsiyə oxumaqla bu sənətimi inkişaf elətdirməyə. Həm də olsun aləmlərin Rəbbinə, əziz qardaşım Güvən hocam. O Şeyx Nizaminin o sözü ki, kamil bir palançı olsa da insan, yaxşıdır yarımçıq papaqçılıqdan. İnsan bir işdə əgər kamil olsa, bir sənətə əgər ürək versə, zəhmət çəksə, İnnəllaha la yudhi'u əcrəl muhsinin. Allah onun heç vaxt əməyin zayi eləmir. Düzdür, muhsinlərin, yaxşılıq eləyənlərdir, elə zəhmət çəkənlər də onların içində mənə görə. Allah əməyin zayi eləməyəcək. Allah heç zaman zayi eləməyəcək. Allah qurban olum ona. Allah deyir, səndən hərəkət, o belə bir söz var, xalq arasında deyərlər, səndən hərəkət, məndən bərəkət. Sən hərəkətini elə, mən öz bərəkətimi sənə verəcəm. Və bu gün o bərəkətlə Allah gətirdi məni az yaşımda artıq dünyanı dolandırmağa. Mən səsimi duyurmaq üçün açıq deyirəm, studiyam olmadı, kanalım olmadı. Əhl-i Beyt məddahıyam deyə çox qapılar mənim üzümə bağlıdır. Televizyonda, məsəl üçün, ya böyük miqdar pul istəyərlər, mən çıxıb orada ifa eləyim ki, mənim ona imkanım çatmır. Ya da, məsəl üçün, icazə verməzlər, deyərlər, olmaz. Bu formatda oxumaq olmaz. Amma Allah Taala mənim öz əməyimin sayəsində mənim özümə bir kanal bəxş elədi ki, mənim YouTube kanalım, hocam, təsəvvür edin, heç Azərbaycanda üzdə olan, tanınan bir çox ifaçıların kanalından qat-qat böyükdür. Təsəvvür eləyirsiniz? Biliyorum. Qat-qat böyükdür. Yəni, kanalın ümumi baxışı, dünən də mənə bir bildiriş gəldi YouTube-dan və şirkətdən mənə göndərdilər. Artıq 600 milyonu keçib. Yəni, mən bir rap oxuyan, mən bir, məsəl üçün, pop oxuyan müzisyen deyiləm. Mən elə bir şeylərdən oxuyuram ki, dünyada onun müştərisi azdır. Lazımdır ki, onu çatdırmaq insanlara. O səsi çatdırmaq, Allah o kanalı bəxş elədi və dünyada 210-220 ölkə var bildiyimə görə. 175 ölkədən mənim YouTube kanalım izlənilir. Azərbaycanın ən böyük dini kanalı olaraq hal-hazırda Məhərrəm ayında oxuduğum mərsiyələr ölkə trendində birinci yeri tutur. Bir ay təqribən, təsəvvür edirsiniz, musiqinin tuğyan elədiyi bir zamandır. Gündə gözəl-gözəl parçalar çıxardırlar və bir dənə mərsiyə xanım gəlir, oxuduğu mərsiyə onların həpsinin üstündən keçir, gəlir olur birinci yerdə. Digitallarda Türkiyə kimi böyük, nəhəng bir dövlətdə Seyid Talih Boradgahinin oxuduğu Balam Laylay listədə 8-ci yerdə olaraq. 8-ci yer, Muharrəm ayında. Yəni, ilahi, burada kimlər yoxdur? Burada necə oxuyanlar yoxdur? Şirkət mənə deyir, hocam, listədə 8-ci yerdəsiz digitallarda. Türkiyədə, Türkiyə dövlətində, Özbəkistanda, Gürcistanda, İraqda, saymaqla, Rusiyada, hepsi trenddə. Məsələn, Azərbaycanda birinci yerdədirsə, Gürcistanda 5-ci yerdədir. Rusiyada 10-cu yerdədir. Özbəkistanda 20-ci, 40 ya bilməm 50 sıra var o trenddə. İlahi, həmd olsun sənə, ya Rəbbim Allah. Mən kiməm? Mənim üzümə çox qapılar bağlıdır, amma sən mənim özümə elə bir qapı açmısan ki,
Sənin qüdrətinə qurban olum. Mənim bu gün səsim hər yana yayılır və bu gün girirəm Instagram və s. o biri səhifələrdə görürəm, ilahi, bütün tanınmış sənətkarlar, böyük sənətkarlar məni izləyirlər. Məni takib edirlər, səhifələrimi və mənə yorum yazırlar. Mən də girib onlara təşəkkür yazıram ki, ilahi sevinirəm, həmd olsun Allaha, bunlar yaşda da məndən böyüdülər, sənətdə də məndən böyüdülər. Amma həmd olsun Allaha ki, Allah bu xırda nəfəsimlə lütf eləyib, boynuma minnət qoyub, məni onların gətirib qəlbinə salıb. Mənim tövsiyəm budur, acizanə bir kiçik qardaş kimi, bütün həmkarlarıma, xüsusilə yeni bu işə başlayan əzizlərimizə, gənclərimizə, cavanlarımıza ki, mənim özümə zəng edirlər ki, Seyid Talib, istəyirik yanıma gələk, bizə biraz oxumaqdan kömək eləginə. Deyirəm, qurban olum sizə, əvvəla buna vaxtım yoxdur. Ömrüm yollarda keçir. Mən evdə çox qalmıram, elə ancaq səfərlərdəyim. İkinci də ki, mənim sənə birinci tövsiyəm bu olar ki, əgər həqiqətən Əhl-i Beyt məddahı olmaq istəyirsənsə, get biraz musiqini öyrən. Biraz muğamdan xəbərin olsun. Heç onu demirəm, bütün muğamları, dəstgahları öyrənsin, lap əla. Olacaqsan sənətkar, ustad. Amma müəyyən qədər öyrən. Səlim Müəzzinzadəni səlim eləyən nə idi? Səlimin dövründə Səlim kimi səsləri olanlar da var idi. Qılınc kimi səslər vardı ki, kəsirdi. Amma Səlim həm səsi ilə, həm yüksək diapazon, tenor oxuyan idi da, nəhəng. Və həm də ki, Səlim muğamları bilirdi, musiqini bilirdi deyə, Səlimin dövründə olan bütün onunla bərabər yaşayan o böyük səslər hamı kölgədə qaldı. Onlar Səlimin vaxtında düşməsəydilər, hərəsi bir məktəb idi. Hərəsi bir nəhəng ustad idi, Güvən hocam. Amma Səlim Müəzzinzadənin vaxtına düşdülər deyə, hamısı qaldı kölgədə. Səlim oldu meydanda. Niyə? Çünki Səlim muğamlar bilirdi, Səlim musiqini bilirdi. Səlim həm İranın muğamlarını bilirdi, həm Azərbaycan muğamlarını bilirdi. Səlim yeri gələndə elə bir dənə ifa edirdi, deyərdin ki, Osmanlı zamanında ifa eləyən bir, məsəl üçün, sənətkardır. Eynən ləhcəsi ilə də o cür oxuyurdu. Tanışıklığın da var. Səlimlə, yox, həyatda heç mən görüşmədim. Öyle mi? Səlim mənim ustadımdır, amma uzaqdan. Heç görüşəmədim. Allah onun qəbrini nurla doldursun, onun ruhu İmam Hüseynin yanında olsun inşallah. Mən onunla heç üz-üzə gəlmədim. Amma mən onun səsi ilə, mən onun nəfəsi ilə böyüdüm. Atam onun kasetlərin gətirdi, mənə verdi. Oxu, dinlə və belənçi oxu. Və bu cür oxumağa çalış işlə. Ona görə mənim tövsiyəm bu olardı ki, musiqidən xəbərimiz olsun və həm də dini hökmlərimizi, şəriəti və müəyyən qədər, məsəl üçün, təcvidi, Qur'anı və hədisləri doğru düzgün oxumağı bacaraq ki, qoy bu gün Allah Teala bizim də o zəhmətimizin müqabilində bizə böyük meydan versin, Allah gətirsin İstanbulda Aşura meydanına 100 minlərin, milyonların qabağına səni oxutursun. Eyvallah. Hətta deyəsən ki, mənə müsaade eləyin ki, bir sənə gəlməyim, başqa yerə davət elə, desinlər, yox, sən gərək gəlməlisən. Bax, Allah belə gözəl işlər görəcək, belə möcüzələr görəcək. Şimdi tam burayla alakalı bir soru sormak istiyorum. Benim şahit olduğum ama izleyenlerimizin muhtemelen birçoğu detaylarını bilmediği şeye. Zeynebiye ile ne zaman, nasıl tanıştın? Türkiye Caferiler lideri Selahattin Özgündüz'ü nasıl tanıdın? Merhum Hamit Turan ki çok sevdiğini biliyorum. Allah rahmet etsin. Olsun, Aziz hocamızın. Onunla irtibatın nasıldı? Ondan sonra da yine Azerbaycan'dan bir alimimizi de sana soracağım inşallah. Önce Türkiye'yi, Zeynebiye'yi, bu süreci de bir anlatır mısın? Güvən hocam, illər öncə 2008-ci ildə Azərbaycanda dəyərli məddah qardaşım Hacı Rıza İgidoğlu ilə bərabər biz ilk dəfə Türkiyə yolculuğuna başladıq. Evet. Və gəldik İğdıra, Qaraqoyunlu kəndinə. Orada biz Ali Çalar adlı bir hocanın evində misafir olduq. Allah köməyi olsun, bizə qapısını açdı və orada məscidləri gəzdik. Və biz orada xəbərdar olduq ki, bizə dedilər ki, İstanbulda böyük bir məscid var, böyük bir kütlə var. O kütlə böyük Aşura mərasimi keçirdir. Və orada bir alim var, bir lider var, bir şəxsiyyət var ki,
möhtəşəm bir şəxsiyyətdir. Tarixi bir şəxsiyyətdir. Səlahaddin Özgündüz Hoca. Biz orada adını duyduq buranı. Biz otobüslə durduq. Bir gün mü, nə qədər yol gəldik, İstanbula yetişdik. 2008'de. 2008-də. Və mən gəldim Zeynəbiyyə Camii'nə. Zeynəbiyyə Camii'ndə istədik ki, bir dua oxuyaq, bizə müsaade etmədilər. Mərhum alimimiz Hamid Turan hocam dedi, yox, elə bura şey deyir ki, elə yerindən duran gələ burada oxuya. Mən sizi aparacam öz otağıma, oxutduracam. Bəyənsəm oxuyacaqsınız, bəyənməsəm xoş getdiniz. Belə onun zarafatca belə bir şey də vardı ki, haqqı deyərdi, amma zarafatca sözün deyərdi. Tatlı dille. Tatlı dillə. Gəldi kütüphanəyə, əski kitabxanaya. Orada Hacı Rıza qardaşım da oxudu, mən də oxudum. Keçdim Mərsiyyə, Şeyx Həmid ağa dəsmalını çıxartdı. O ağladı, biz ağladıq. Yana-yana, onun ağlar gözünə qurban. Çox ağlayan gözü vardı İmam Hüseynə. İmam Hüseynə ağlayan gözlər qiyamət günü ağlamayacaq. Amin. İlahi, ilahi. Allah bu ağlar gözümüzü əlimizdən almasın. Kullu aynin bakiyyətun. Bütün gözlər ağlayacaq. İlla aynun bəkət aləl musabil Hüseyn. O gözlər ki, İmam Hüseynin müsibətini ağlayıbsa, onlar ağlamayacaq. İnşallah. Evet, orada Bəli, tanışdınız. Giryəkərdən kari hər bimayə nis, əhli dil danəd bəhayə əşkira. Əhli dil, bu ürək əhli. Onlar bilərlər ki, göz nədir, göz yaşı nədir. Biz tanış olduq və Rəcəb ayı idi. Həmid hocam dedi ki, mənə, ağa siz getməyin, qalın burada. Həm dəyərli liderimizlə tanışın və həm də ki, burada xanım Zeynəbin məclisi olacaq. Evet. Onun videosu hala vardı, bilmiyorum. Vardı, YouTube'da. vardı. Əgər vardı. arxivdə qalıbsa, arada göstərərlər bizim gənclərimiz. Buradan Allah razı olsun. Bəli, mən orada oxudum xanım Zeynəbdə, mən oxudum. Biz də çıxıb getdik. Biz döndük Azərbaycana. Sonra Hacağam, əziz dəyərli liderimiz, bir şeir yazdı. Əstibadı xəzan gülzar dinə. Evet. Yadınızdadır bu şeir. Evet, evet. Əstibadı. Və bu şeir bir çox məddahlara göndərildi. Təqribən bir 10-a yaxın məddaha İranda da göndərildi. Ərdəbildə, Təbrizdə göndərildi. Azərbaycanda bir neçə məddah oxudu və mən də oxudum. Mənim oxumağım bəyənildi. Dedilər ki, bizə bax bu lazımdır. Gerçekten de o yani o dönemde ki şimdi çok daha iyisin. Şahkarın diyebiliriz. Yani Əstibadı Həzan. Bəli canım. Gülzar. Yani o inanılmaz bir şeydi. Tiyatronun sonunda verilmişti ve bəli. hep o zamanlar Yəni Aşuraya 5 gün qala onu mənə göndərmişdilər Güvən hocam. Aşuraya 5 gün qala. Mən onu oxudum, o bəyənildi və mənə israr etdilər ki, sən gəlməlisən bura, İstanbul. Dedim, mən də Hacı Şahinin ruhuna qurban olum. Ustadımız Hacının yanında oxuyuram camidə. Məşədəlaş məscidində oxuyuram. Dedim ki, mən qoyub gələ bilmərəm, mümkündür. Dedilər, onda gələ bilmirsənsə, sən indidən bizə vədə ver ki, gələn il məhərrəmi buradasan. Heç bir yerə getməyəcəksən. Və o gəliş, bu gəliş. 2008-dən gəldim və ondan sonra Allah Taala nəsib elədi, illərdir ki, buradayam, sizinlə bərabərəm və buradan artıq başladım tanınmağa. Güvən hocam. Aşura meydanından, Zeynəbiyyənin, Hacı ağamızın, sizlərin mənim boynumda böyük bir haqqı var. Buradan başladım tanınmağa. Aşura meydanından məni gördülər. Sevgili, əziz dəyərli qardaşım, canım olan, dostumuz olan iş adamı və Cafərdər Başqanı Hacı Hasan Babur, Hacı Hasan bəy məni gördü və məni dəvət elədi Berlinə. Ondan sonra Frankfurtda gördülər, dəvət elədilər. Hollandiyada, İtaliyada, Milanda, müxtəlif Avropanın ölkələrindən gördüm, ilahi dəvətlər gəlir. Washingtondan, Amerikadan 3 sənədir ki, onlar artıq bu il 3 il olacaq ki, ya belə başqa cür çıxmasın. Deyirlər, Seyid ağa, biz neyniyək ki, sən bir dənə lazımdır ki, Müharrəmə, Aşuranı bura gələsən. Ki, burada biz, yəni o millət ki, toplanır, bir dənə o gün yəni toplanır. Başqa gün bu cəmaat bura gəlmir. Amma istəyirik, həmən günü deyirəm, mən də buradan, Türkiyəmizdən, Zeynəbiyyəmizdən çıxa bilmirəm ki, buranın
evrensel Aşura mərasimi artıq dünyada sözün deyib. Gerçekten de öyle. Dünyada Guinness-in rekordlar kitabına imza atıb. UNESCO örnək matəm adım verib. Yəni Allah bu müvəffəqiyyəti verib bura. Hətta İrandan gələn hocalar belə buranın mərasiminə dedilər ki, bura qoğadır. Bura möhtəşəmdir. O səliqə-səhman ki, burada var və dövlət ərkanı, böyüklərimiz, siyasi partiyalar gəlirlər, o möhtəşəmliyi görürlər. Əlbəttə, o səliqə-səhman və əziz dəyərli liderimizin əməyinin sayəsindədir ki, mimar olaraq o kişidir və sizlərsiniz onun ətrafında, onun dava yoldaşları, dava arkadaşları bu möhtəşəm günü gətirib elə bir səviyyə çatdırmışsınız ki, artıq dövlətin də diqqətindədir. Dövlətin də diqqətindədir. Artıq, məsəl üçün, mənim oxuduğum mərsiyələr Türkiyə Dövlət kanalında TRT Müzikdə mənim oxuduğum sinəzənlər ifa olunur. Mənim dəvət eləyirlər ki, mən orada gedim, oxuyum o mərsiyələri. Həmd olsun Allaha, böyük işlər görmüsünüz. Allah sizi əziz eləsin. Allah bu bayraq burada həmişə uca olsun. O gün olsun inşallah bu cami tam şəkildə açılsın və Güvən hocam bu proqramları məscidin özündə siz İnşallah. Daha da ürəkdən, təbəssümlə, xoş əhval ruhiyyə ilə icra eləyəsiniz. İnşallah Rabbim nasip etsin. Teşekkür Seneye sahur sohbetlerini canlı yayında şimdiden de sözünü verelim. İnşallah sözü verelim ki İnşallah. yapmak zorunda da kalalım. İnşallah. Elimizden geleni yapalım yapmak için. Camide verelim inşallah. Zeynebiye'de sahur sohbetlerini canlı olarak camimizde. Seydim, bir kişiyi daha sormak istiyorum. Öyledir işte, bazen birini görünce aklına birisi gelir. Seni de görünce aklımıza gelen isimlerden biri de rahmetli Hacı Şahin'dir. Üstad Hacı Şahin, kıymetli dostumuz, büyük alimimiz, gerçek bir üstad, gerçekten gönüllere hitap eden çok özel bir şahsiyettir. Hacı Şahin, dün de bir sohbet oldu. Hacı Şahin, Azerbaycan'da yaşamasına rağmen Türkiye'de birçok Türkiye'li din aliminden daha meşhur, daha çok tanınan, daha çok sohbeti dinlenilen bir kişiydi. Evet. Yani aynı mahallesinde bir alim olmasına rağmen çoğu insan var ki Hacı Şahin'i daha fazla dinlemiştir videolardan. Bir de benim yıllar önce söylediğim bir şey vardı. Şia ulemasında tebliğ metodunu değiştiren kişilerden biridir. Çünkü videoyu hazırlayıp yüklemek, arkasına fon müziği koymak o Hacı Şahin'le başladı. Ondan sonra bizim ben de dahil hepimiz onun yolundan gittik. Yani sosyal medyadaki tebliğ yöntemini başlatan kişidir. Tarihi bir kişiliktir. Öyle insanlar 50-100 yılda bir gelir, belki gelmez bile. Yeri gerçekten, hani hadisimizde de var ya, bir alim öldüğünde öyle bir gedik açılır ki yeri dolmaz. Olmaz. Bunun gerçekten mistak-ı haricisidir. Gerçekten yeri dolmayacak bir alimdir. Kendisinden her zaman bahsetme fırsatımız olmuyor televizyonda. O yüzden ben biraz uzun bir giriş yaptım. Hacı Şahin tüm hayatına şahit olan, onun dava yoldaşı olarak Hacı Şahin'den de biraz bahseder misiniz bize? Sizin irtibatınız nasıldı? Nasıl işlerde bulunuyordu? Nasıl bir kişilikti? Nasıl meclisler, programlar yapıyordunuz? Buyurun. Sevgili Güvən hocam, deməli biz Boradgah kəndindən, öz köyümüzdən atam bizi köçürtdü Bakıya. Rusiyadaydıq, gəldik, qayıtdıq Azərbaycana, vətənimizə, köyə yerləşdik. Babam köydə bizim Boradgahda axund oldu. Məscidin hocası oldu neçə il və sonra biz gəldik Bakıya. Mən İslam Universitetinə girdim, İslam ilahiyyatı oxumaq üçün. Həm də yavaş-yavaş məclislərə çıxıram oxumağa. Amma mənim oxumağımı Azərbaycan, yəni hocaları biraz çoxu da, necə deyim, qısqanırdımı, nədənsə Pek hoşlanmıyorlardı. xoşlanmırdılar. İstəmirdilər mənə mikrofon versinlər. İstəmirdilər. Açıq danışıram. Günlərin bir günü 2005-ci il idi. 2005-2006-cı il. Mən mərhum Ustad Hacı Şahinlə tanışdım. Hacı Şahin
Mənim oxumağımı gördü öz camiyində. Mənim bir dostum, Famil adlı bir qardaşım, Allah onu var eləsin, getdi hacıya dedi ki, hacı, burada bir qardaşımız var, icazə verərsən oxusun. Hacı icazə verdi. Mən təvəssül duası oxudum. Mən oxuya-oxuya hacının diqqətini çəkdim. Hələ hacı onda o qədər məşhur olmamışdı, tanınmamışdı. Amma bir dəyərli, təqvalı, imanlı, savadlı bir alim kimi artıq özünə müəyyən qədər insanlar camiyə yığmışdı. Müvəffəq olmuşdu artıq yavaş-yavaş. Hacı mənə dedi ki, sən kimsən, adın nədir, mənlə tanış oldu. Kaç yılı? 2005-2006. 2005-2006. Hacı mənə dedi ki, nömrəvi ver mənə. Hacı ondan sonra həftədə 2 dəfə məni məscidə gətirdi. Həftənin 2-ci günləri təvəssül duasına, 6-cı günləri ziyarət Aşuraya. Mən gəlirdim, oxuyurdum və arasında mərsiyə oxuyurdum. Hacı mənə dedi ki, sən burada özünü qərib hiss eləmə. Sən gələcəkdə çox böyük bir Əhl-i Beyt məddahı olacaqsan. Sən gələcəkdə böyük işlər görəcəksən, Seyid. Özü gəlirdi, şoferi ilə bərabər, dostu ilə bərabər məni evimdən götürürdü, arxada yanında əyləşdirirdi, əlimi də tuturdu belə, mənə nəvaziş eləyirdi, mənə məhəbbət göstərirdi və hiss edirdi ki, mən darıxıram burada, yəni mənə oxumağa şərait vermirlər, meydan vermirlər. Özüm də biraz dərdləşmişdim hacı ilə, dərd danışmışdım. Bəli, Allah ruhunu şad eləsin, canımız, ürəyimiz mənə ilk dəstək olan və məni ilk qəbul eləyən hoca olaraq Hacı Şahin oldu. Onun yeri səndə o yüzden də ayrıdır aynı zamanda. Ayrıdır. Ona görə o mənim qırmızı xəttim. Heç o da olmasaydı ümumiyyətlə bir insanı o boyda fəaliyyətinə görə və o əzəmətdə şəxsiyyəti, elminə görə insan mümkündürmü sual altına apara? Heyf onu görməyənlər həyatda, heyf onu tanımayanlar, heyf ondan oturdur eləməyənlər. Hələ tanısaydılar necə yanardılar. Hələ dostluq eləsəydilər, yanında otursaydılar necə yanardılar. O qədər böyük dahi bir şəxsiyyət idi və biz hacı ilə başladıq. Hacı mənə dəstək oldu. Hacı mənə hətta pul verirdi ki, mən o pulla gedim Mərsiyə studiyada oxuyum. Sinəzənlər yazdırım. Mənim özümün heç durumum yox idi. Ailəm də elə imkanlı deyildi, atam məsəl üçün. Sponsorum da yox. Hacı mənə sponsorluq eləyirdi, mənə dəstək olurdu. Və mən o vaxtı neçə dənə albom çıxartdım. Vəlid Məclisi, Hindənin Əhvalatı, Xanım Zeynəbin Məclisi, əsirlərin Şamə getməsi, şəhidlərin dəfni, həbsini oxumuşam, şeirlə albumdular. Ondan sonra Xanım Rüqəyyə, Xanım Zeynəbin Yezidin məclisində xütbəsi, mən oxumuşam hamının sponsoru Hacı Şahin oldu. Hacı onlara dəstək oldu ki, Hacının heç özündə elə maddi durumu elə deyildi ki, özü xırda bir evdə qalırdı, kiçik bir evdə qalırdı. Yəni öz imkanı ilə yox idi. Amma yenə də nə olsaydı, əlinə nə gələn bizlə bölərdi, hər kəslə bölərdi. Elə böyük bir ruhun sahibi idi. Və ondan sonra ki, mən artıq gəldim Zeynəbiyyə, artıq Hacının əlindən çıxdım, gəldim buraya. Hacı biraz narahat olurdu və mənim hətta məcbur edirdi ki, bizim burada aşuramız həmişə bir gün öncə olurdu axı. Ki, mən burada aşuranı oxuyan kimi gecə ilə bileti alım, gəlim səhər Məşəd Dadaşın Hacının aşurasına özümü yetirim. Mən neçə il 2 aşura oxudum, təqribən 5-6 il, o da elə buradan gedirdim ora. Amma Hacı ürəyi rahat idi, mənə dedi, Seyid, ora buradan da mühümdür. Ora buradan da mühümdür. Və Hacı Zeynəbiyyəni çox istəyirdi. Evet. Sizləri, Hacı ağanı həddən ziyadə. Mən ki, qayıdırdım, hər dəfə məndən dəqiqliklə soruşurdu. Məsəl üçün, gündə neçə yerdə oxuyurdun, hansı məscidlərə gedirdin, insanların sənlə rəftarı necə idi, məsəl üçün, hocalar səni qəbul eləyirdi, qəlbivə dəyən olmurdu, incitmirdilər. Yəni, bunlara qədər bir məndən hamısını xəbər alıb, soruşurdu və ondan sonra mən gördüm ki, Hacı yəni orada tək qalıb, orada bir Mərsiyəxan yoxdur, Seyid Peymanı qardaşımı gecələr gəlirdi mənim evimə, mən onunla məşğul olurdum, özümlə aparırdım onu toylara, oxusun, yavaş-yavaş yetişdirdim. Seyid Peyman başladı artıq orada bir gözəl, professional şəkildə
gözəl mərsiyələr ifa eləməyə və səsi də maşallah artıq bütün dünyaya Maşallah çok bizim değerimizdir. yayıldı. Allah var eləsin. Allah var etsin. Yəni hacının da əməyi bizim üzərimizdə çox oldu. Hacı bizim sanki canımızın bir parçası idi, böyüyümüz idi. Ən sıxıntılı, ən zor anlarımızda o bizi axtarıb, o bizi yad eləyib. O hər zaman məsəl üçün bizə diqqət göstərib. Biz ondan gördüyümüz diqqəti həyatda, Azərbaycanda digər hocalardan əfsus ki, görmədik. Digər hocaların çoxu ya bizlə, mənlə xüsusilə, ya mübarizə apardılar, ya məni linç elədilər Facebookda. Məni başladılar vurmağa. Niyə? Mən musiqi ilə oxuyuram ona görə. Allah herkese akıl fikir versin. Niyə? Mən Herkese vizyon versin. bir şeirdə məsəl üçün onun nəzərində xırda bir səhvə yol vermişəm. Xırda bir səhvə yol vermişəm. Mənim abrımı niyə cəmaatın içində aparırsan? Mənə bir ara mənə zəng elə, bir qardaş kimi mənə başa sal. Məndə müəyyən oxunuşunda səhvlər olmuşdu. Hacı Şahin onu mənə elə deyirdi. İlahi, o deyəndə mən hiss eləmirdim. Mən ayrılandan sonra dedim ki, o mənim səhvimi mənə deyir ki, mən də bir də belə oxumayım. Onu bir də təkrar eləməyim. Ruşad olsun. Səlim necə oxumuşdu, mən də elə yazmışdım. O zalim Həzrəti Qasimin kakilin almışdı əlinə. Səlimdən yazmışam uşaq vaxtı. Elə də əzbərləmişəm. Elə yalvarırdı təzə damadan. Bu sözə hacı narahat olmuşdu. Mənə dedi, Seyid, sənə qurban olum. Qasim heç vaxt yalvarmaz. O Qasim ki, deyir ki, ölüm, şəhadət mən üçün baldanda şirindir. O heç zaman yalvarmaz. Onu elə, mən indi dediyim, biraz onun dediyi kimi demədim. O mənə elə bir şəkildə onu dedi ki, mən ona ayrılanda dedim, Allah, hacı mənə başa saldı ki, Seyid, onu bir də oxuma ginə. Yeganə o şəxsiyyət oldu ki, bizə o qədər qucaq açdı, bizi ürəyinə bağrına bastı. Və eyni şeyləri əziz dəyərli Səlahəddin hocamız mənə eləyib. Oxumuşam, gətirib, gəlib, kütüphanada məni otuzdurub, üzbəyiz. Mənə deyib, o söz ki, işlətdin, o bir də işlətmə. Arabada yanında oturmuşam, televizyondan çıxmışıq, televiziyada illər öncə. Oxumuşam, yolda mənə deyib ki, Seyid ağa, bu oxumaq efir oxumağı deyil. Bu oxumaq cami oxumağıdır. Efirdə belə oxumazlar. Televizyonda canlı yayında Televizyonda. başka. Çıxıb mən Facebookda, kürsüdə məni linç eləməyib, özümə deyib. Özünüz də bilirsiniz ki, hədisdə var ki, kütlə içində olunan tənqid, o tənqid olmur. İnsanın itibarıyla oynamak Bəli, olmaz. insanın itibarlı. Mən yanlış Tənqid eləyə bilərəm, eləyə mən səhv eləyə bilərəm. Bəli, mən ilk musiqili mərsiyəni mən oxumuşam. Gəlin, daşlayın məni, İyi öldürün ki de məni. okuyupsan, ağzına sağlık. İndi hocalar deyirlər ki, Seyid ağa, təşəkkür edirik ki, sən bizim gənclərimizin müzik ihtiyacını o mərsiyələrinlə ödəyirsən. Bəs yaxşı, bu dinin, bu İslamın mədəniyyəti sual altına mı gedəcək? Musiqisi, filmi, kinosu. Nə oldu? Film çəkilir, altında orkestra var, o helal olur, mən oxuyanda olur haram. Aynen öyle. Gerçekten ilginç. Deyirəm, bax, düzgün danışmırsınız axı, düzgün demirsiniz və s. Həmd olsun Allaha, indi özləri də bilirlər ki, indi özləri də artıq onu dinləyirlər. Evlatlarının toyuna musiqi ilə oxumağı çağırırlar. Özləri də artıq, yəni, televizyonda, efirdə otururlar, yanlarında musiqi ilə oxunur. Yəni, dinimiz, şəriətimiz bunu tamamilə qadağan eləmədi ki. Bunu böldü iki yerə. Bunun halalı və haramı oldu. Söz kimi, sözün də halalı və haramı var. Ona görə. Amma yenə deyirəm, hacı bizə o diqqəti, o məhəbbəti göstərdi ki, Güvən hocam, onu heç bir hocadan hələ indiyə kimi biz görmədik. Bundan sonra görərik inşallah. İnşallah. Yəni Azərbaycandan danışıram, ölkəmizdən danışıram. Ruhu şad olsun, Allah rahmet eylesin. Amin Hacı inşallah. Şahin'e de. İlahi amin. İlahi amin. Gerçekten toprağı bol olsun, yeri nurla dolsun diyoruz. Seyit'im çok güzel, şirin bir sohbet yaptık. Çok da vaktimizi de almışız. Ama bu kadar seyirciyi senden bir şey okumadan göndersek
Əlbəttə. Bize küserler. Əlbəttə, Bir əlbəttə. şeyler inşallah senden dinleyelim, sonra programımızı kapatalım. olur mu? Əlbəttə. Allah razı olsun, Allah köməyiniz olsun. Allah razı olsun. İcazə versiniz ağam, mövlam, Əmir əl-Müminin Heydər-i Kərrar Həzrəti Əli əleyhissalamdan oxuyum. Və əlini zikr eləmək ibadətdir. Əlini zikr eləmək ibadətdir. İnşallah mənlə deyərlər, bizim tamaşaçılarımız da ya Əli zikrini deyərlər. İnşallah. Peyğəmbərin canı olan, Peyğəmbərin ürəyi olan Həzrəti Əli, haqq canişini olan Həzrəti Əli, Allahın vəlisi olan Həzrəti Əli. Qısa olaraq bunu deyim icazənizlə. Allah Teala Quran-ı Kərimdə Ər-Rəd surəsinin səhv eləməsəm 24-cü ayəsində Allah deyir: "Əllezîne âmenû və amilus-sâlihâti tûbâ lehum." Onlar ki iman gətiriblər və yaxşı işlər görürlərsə onlara tuba nəsib olsun. Mən elə bilirəm hamı başa düşdü ki iman gətirmək nədir? Yaxşı işlər görmək nədir? Amma tuba, bəlkə indi çoxlar deyir, tuba nə deməkdir? Tuba sözünün lüğətdə çoxlu mənası var. Rağib İsfahani müfrədatında çoxlu mənalar verib tubaya. Xoş olsun o adamın halına, bəxtəvərdir, səadət və başqa mənalar. Amma Peyğəmbərin özündən soruşurlar ki, ya Rasulallah, biz Quran-ı Kərimdə Ər-Rəd surəsində bu ayəni oxuduq. Əllezîne âmenû və amilussâlihâti tûbâ lehum. Nədir tuba? Peyğəmbər buyurdu, şəcəratun fil cənnə. O cənnətdə bir ağacın adıdır. Əsluhâ fî dâri. Ağacın kökü mənim evimdədir. Və leysə min mu'minin. Və Peyğəmbər buyurdu ki, və fər'uhâ alə əhlil cənnə. Və onun yarpaqları, meyvəsi tökülər cənnət əhlinin üstünə. Uzun hədisdir, biraz yadımdan çıxıb. Və suilə ənhâ mərrətən uxra. İkinci dəfə Peyğəmbərdən soruşurlar ki, ən tuba, tuba nədir? Həzrət buyurdu, şəcərətunu fil cənnə. Cənnətdə bir ağacdır, əsluhâ fi dari Ali ibn Əbi Talib. Ağacın kökü Əlinin evindədir. Dedilər, ya Rasulallah, 2 dəfə soruşmuşuq. Bir dəfə dedin, cənnətdə ağacdır. Bəli, Quranda Allah cənnətdə iki ağacın adını Quranda çəkib, birinə tuba deyir, birinə deyir zəqqum. Tuba cənnətdədir, zəqqum isə cəhənnəmdə. O bizdə bəzən şakalaşaraq deyərlər, sən zəhər zəqqum yəsən. Həmişə demişəm ki, bu dua çox pis duadır. Allah bu duanı heç vaxt qəbul eləməsin. İnsan birinə zarafatça belə şakalaşanda desə zəhər zəqqum yəsən, heç onu arzulamasın. Çünki o zəhər zəqqumu cəhənnəm əhli yiyəcəklər. Allah nəsib eləsin, biz tubanın meyvələrindən yiyək, onun kölgəsində qalaq. Bəli, Peyğəmbər buyurdu, o bir ağacdır cənnətdə Əlinin evində. Dedi, əhsən, diqqət eləmişsiniz. Çox gözəl diqqət eləmişsiniz. Bilirsiniz niyə belə dedim? İnnə dari və darə Əliyyin fil cənnəti bi məkanin vahid. Mənlə Əlinin cənnətdə məqami, məkanı bir yerdədir. Biz bir yerdəyik. Necə dünyada o mənim özüm, nəfsim idi. Quranda Allah ənfusəna deyə qeyd elədi. Bəli, cənnətdə də, ahirətdə də o cürdür. Salam olsun sənə ya Rasulallah. Salam olsun sənə haqq canişinə. Bəli, dahi şəhriyarımız, Ustad Şəhriyar deyir, hay verin Allaha, şeytanı qoyun tək qalsın. Tovlanıb tovlanmağın da bala əndazəsi var. Elmin şəhri nəbidir, qapısı Həzrət Əli, deşik axtarma, bu şəhrin belə dərvazəsi var. Niyə deşik axtarırsan? Gəl qapıdan gir də şəhərə. Niyə damdan girəsən oradan buradan? Gəl Əli əleyhissalamın əlini öp, gəl Peyğəmbərə. Ənə mədinətul ilm və aliyyum babuha. Ey can-ı əbədi, ya Ali mədədi, eşkimin sənədi, ya Ali mədədi. Ey açan gözünü Kəbədə aləmə, mühtərəm anası, fəxr edəm Məryəmə. Ey can-ı əbədi,
Ya Ali mədədi. Ya Ali səndən mədəd. Ey açan gözünü Kəbədə aləmən Möhtərəm anası Fəxridən Məryəmə Kimsənə dil verib Vallahi gəmi yox Hüseyin o Həsənin Hüsnü də kəmi yox Ey axam başından Mehrabə əlqani O qandan ucaldı Namazın ərkani Səcdədə vurdular Başından bir yara Mələklər çəkdilər Asmana qərar Ali, Ali, Ali Ya Emir el-Müminin Ali Teşekkür ederim. Allah kabul etsin. Sen ağzına sağlık. Çok güzel bir program oldu. Seyit Tarih Boradigahı'nın biraz hayatına dokunduk. Hayatını dinledik. Meddahlık serüvenini, alimlik serüvenini dinledik. Zeynebiye ile olan, özellikle de Selahattin Özgünüz hocamızla, Hamit Turan hocamızla merhum, yine merhum Hacı Şahin hocamızla olan dostluğunu, yakınlığını da burada hep beraber dinledik. Güzel program oldu. Seydim çok teşekkür ediyorum. Mən sizə minnətdaram. Mən təşəkkür edirəm. Hocam çok sağ olun. Allah Bu razı şəraiti olsun. yaratmışsınız. Allah sizden razı olsun. Eyvallah. Teşekkür ediyoruz. Cümlemizden razı olsun inşallah. Sen ev sahibisin. Estağfurullah. Hem Zeynebiye'de hem bu Kanal sizlərin 12'de xidmətçisi olarak şərəf duyuram. misafir değilsin. Bu programın sahibisin. Allah çok razı teşekkür olsun. ediyorum. Allah İyi ki razı varsın. Allah seni var etsin. Çok sağ olun. Evet kıymetli izleyenler, bugün de programımızın sonuna geldik. Güzel bir program olduğuna inanıyoruz. Duymadığımız şeyleri duyduk Seyit Talim'izden. Allah sizleri de her zaman bu sahur sofralarından, bu Ramazan'dan ayrı salmasın. İnşallah Rabbim sizlere de sağlıklı, huzurlu, güzel ömür versin. İlahi Önümüzdeki yılda bu Ramazan'ı hep beraber derk İlahi edelim inşallah. Allah'a emanet olun. Kendinize çok ama çok iyi bakın. Allah'a emanet olun. Çok sağ olun.